Qaqa Bulut olaraq tanınan türkiyəli fenomen Bulut Altuğ saxlanılıb. 27 yaşlı fenomen sosial media hesabında qeyri-qanuni mərc saytlarının həvəsləndirici reklamlarını paylaşıb. İzmir rayon Təhlükəsizlik Müdürlüyünün kiber cinayətlərlə mübarizə şöbəsi Qarşıyaka Respublika Prokurorluğu tərəfindən keçirilən əməliyyatda Altuğ evində saxlanılıb. Qeyd edək ki, Altuğ daha əvvəl prezident və dövlət qurumlarını təhqir etmə, şantaj, ədəbsiz hərəkət, uşağa qarşı cinsi istismar və şəxsi həyatın toxunulmazlığını pozma ittihamları ilə saxlanılıb, haqqında araşdırma aparılıb.